Xoş gördük, hər vaxtınız xeyir. Uzunu 7 metrə yaxın olan eni 3,20 pəncərəsi öz həyətinə baxan qonaq otağından başladığımız bütün əşyalarla birlikdə satılan evi təqdim edirik. İki otaqdan ibarətdir. Qonaq otağını görürüz. Bu da evin yataq otağıdır. 5-in 4-ə. Ev ümumi ölçülükdə kifayət qədər geniş, böyük evdir. Burada sanuculudur. Tam təmirlə aksesuarla təchiz olunub və evin mətbəx hissəsi. Mebellə kimi də quraşdırılıb var. Qiyməti 48 min manata təklif olunur. Bax belə bir həyəti də var. 5 daşda kürsülüdür. Kanala abunə olun. 48 min manata Xırdalan şəhərində 2 otaqlı əşya var. Bildirişləri açın və WhatsApp qeydiyyatından da keçin. Əlavə edilmə suallarınız olsa zəng edin. Təşəkkürlər.